Bilmem o vəfasız, nə səbəbdən bizə baxmaz. Əxyara edər lütfünü, bir acizə baxmaz. Yüz yol demişəm, eyləmə fəryad, nə xeyri. Könlüm elə bir sərsəridir ki, sözə baxmaz. Qərq eləyəcək, aləmi göz yaşlarıma axır. Qorxmurmu məyər, sərvi rəvanım, gözə baxmaz. Eşqində könül şövlələnib, yandı günəşdək. Eşq əhli od olsun ki, gözəllər, gözə baxmaz. Sadik kimi məcnuni vəfa pərvəri vardır. Eşqində qəmindən necə düşmüş düzər.